Qarın boşluğunda mayenin yığılması asid xəstəliyinin ilkin əlamətlərindən biridir. Bunu SV xəbərə açıqlamasında ümumi cərrah Aynur Hüseynzadə bildirib. Həkimin sözlərinə görə yığılan maye şəffaf və qanın tərkib hissəsidir. Xəstəlik daha çox qaraciyər sirozu və ürək çatışmazlığı olan xəstələrdə rast gəlinir. Qaraciyər siroz zamanı onun toxuması tədricən dağılmağa başlayır və başqa fibroz toxumayla əvəz olunur. Belə olduqda qaraciyərin hüceyrələri zamanla azalır. Toksiki maddələri qaraciyər kifayət qədər zərərsizləşdirə bilmədikdə onlar artıq bədəni, beyni zəhərləməyə başlayır. Bəs asidin bilavasitə səbəbi nədir? Qaraciyərdə albumin adlı zülal ifraz olunur, yəni formalaşır. Bu albumin deməli qanın tərkib hissəsini, plazmanı damarlarda onkotik təzyiq yaradaraq damarlarda saxlayır və təbii ki albuminin sayı azaldıqda onkotik təzyiq də aşağı düşür və damarlarda olan o maye, yəni plazma artıq damarların divarından yavaş-yavaş başlayır boşluqlara yığılma. Yəni burada tək asit olmur o xəstələrdə, məsələn, plevra boşluğunda da yığıla bilər maye və yaxud da ola bilər perikard boşluğunda yığıla bilər maye və təbii ki bu insanı bəzən elə pasiyentlər görə bilirik ki, litrlərlə maye yığıla bilər qarında 6 litr, 8 litr. Yəni o xəstələrin təbii ki artıq nəfəs alması da mümkün deyil. Çünki bilirsiniz ki, qarın boşluğundan döş boşluğu arasında bir diafraqma adlı pərdə var və maye yığılanda o diafraqma qalxır yuxarı və ürəyi ağciyərləri sıxaraq artıq o xəstələrdə nəfəs alma problemləri də çətinləşdirir. Həkimin sözlərinə görə asid zamanı qarın böyüyür. Qarın nahiyədə ağrı hissi, ağrılar, köp, qıcqırma, ürək bulanması və təngənəfəsliklə müşahidə olunur. Xəstəlik bəzən anidən və ya zamanla yarana bilər ki, bu da bir neçə ay davam edə bilər. Ümumi cərrahın sözlərinə görə mayenin miqdarı artdıqca qarın da böyüyür ki, bu da göbəyin önə çıxmasına səbəb olur. O xəstələrdə göbək hətta çölə çıxır. Yəni o artıq təzyiq nəticəsində göbək çölə çıxır. O xəstələrdə bəzən meduza başı deyirik biz, damarların hədsiz şişməsini göbək ətrafında görürük. Bu da tirozun bir və portal hipertenziyanın bir əlamətidir. Yəni, ən birinci o qarında müəyyən o narahatçılıq, diskomfort, ağırlıq, qarın sonra şişməsi, yəni insan onu fikir verməyə bilməz. Yəni, qarının böyüməsinə, şişməsinə fikir verməyə bilməz. Bir də çox sadə bir ultrasəs müayinəsi nəticəsində artıq qarında həqiqətən mayenin olması, qaraciyər sirozun olması təsdiqlənə bilir və təbii ki, bunun özünün laborator göstəriciləri də var. Asid xəstəliyi olan pasiyentlər daim həkimin nəzarətində olmalıdır. Bu xəstələrə dərman müalicəsi ilə yanaşı, kiçik cərrahi müdaxilə nəticəsində maye miqdarının azalması və ya tam sağalması mümkündür. Şahnum Qasımova, Zaur Əliyev, SV Xəbər.